Görək kimlər gəlir, ay Günay. Zaur Günay, primum efirə. Haydi, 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 haydi. Qazanmaq istəyənlər gəlsin. Qazanmaq istəyənlər gəlsinlər. Bugün çox gözəl bir hədiyə qazanmaq şansınız olacaq. Biz farfordayıq, həmişə olduğu kimi. Biz farforu sevirik çünki. Hətta bunlara kimi də, yəni, bu aksesuarlara kimi. Hər bir fırda detallar. Deməli, canlı efirdən çıxmışıq, gəlmişik, yorğun, arğın. Amma bir dənə də canlı efir. Əleyküm əsəlam, necəsiz? Səlam, çox iyi. Necəsiniz? Yaxşıyıq. Mən qazanım, Nazilə Səfərli yazırdı. Gəl, indi sual verəcəyik. Gəl, sualla bak. Sualla düzgün cavab ver, qazan. Əslində, oğul evləndirir də. Hədə? Oğul evləndirir. Oğlanlarla cəhiz verir də, nə olar ki? Evi yox, evi bunlar bəzəməlidirlər də, elə döyür. Yoxsa evin içinin çılçıraq qızdan gözləyirlər? Xanım, xanım, elə olur. Boy, gəlin gələndə çılçıraq da gətirir. Elə ev olur, hazır olur, elə ev olur ki, çılçıraq gətirir də. Daha nə oldu, bu nərdə qız vermək olmadı ki? Həyat yoldaşım sağ olsun, mən belə çətinliklər yaratmayayım. Yox, əslində o düzgün deyil axı. Mən həm qız verim, həm ev cəhiz verim. Həm evinə gətirim, lüstur alım, hələ nə bilim, neyniyim, belə şey olur. Çələncə olmalıdır əslində. O, elə şey olmaz. Evin doldursun da, yəni ilk oğlunu evləndirir, Nazilə doldur. Tək Nazilə ait də öyle, bu ümumiyyətlə də. Mənə bu musiqini biraz ala bilərlər, zəhmət olmasa. Mənə gəlir ki, qız verəndə ona qəşəng diplom, sənət, peşə, yaxşı belə bir deyək ki, qabiliyyət. Yox, yazıb Nazilə xanım. Çılçıraq mənlikdir. Ah, əla, əla. Nazilə. Öpürük sizi. Onda. Abla, onda gəl buraya. Gör nələr var, nələr. Sənə deyəcəm, xüsusi indirim eləsinlər. Oğul evləndirdiyinə görə. Xüsusi indirim. Gör burada nələr var, Nazilə. Gör burada nələr var. Bax, sənə xüsusi indirim, bax. Bax, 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 bax. Hansını bəyənsən, istəyirsən qoşum sənə, özün də bax, danış. Ha? Rənglərinə bax hələ. Ha, Nazilə, gəl səni qoşum. Haradasan? Bu rəngi də çox gözəldir. Çox rəngi, hanı Nazilə? Hara getdin Nazilə? Nazilə, haradasan? Qoy göndərsən, Zafros, elə qəbul elə. Verir, verir, gəldi, gəldi, gəldi. Oradan qəbul elə nə olur? Buradan eləyərik də. Hanı, görmə. Mən sənə gör, buradan nə cəhizliklər seçəcəm. Bəh, bəh, bəh. Endirim də ki, nə endirim, ha, biləsən. Hə, hədiyəm. Axşamın nə idi, ha? Salam, ələyküm. Mən ürək edib, mən burada yoxam, parıltının içində ərimişəm. Siz nə xoşbəxt insanlarsınız. Allah, Allah balanı xoşbəxt eləsin. Allah onu sənə gözü dolusu versin. Nəvələrini qucağında oynatırsan, inşallah. Sındıra, sındıra, sütəyə, belə bu başdan girək o başa. Hamını tək çağırmışam, sizi cüt. Səs salmıyım. Nazı, bir dənə bax hələ, evinə hansı uyğun gəlir? Bax, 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 burada bir-bir bax da, sənə göstərirəm hamısını. Sənin internetin yaxşı tutmur. Bax, bax, belə rəngləri də var, belə şeylər də var, beləsi də var. Bax, bax, deyir, mından istəyirsən, mından istəyirsən, mından istəyirsən, hansından istəyirsən, buna bax. Seçim eləmək çətindir. Hə. Yəni, o qədər növ var ki, o qədər... Nazilə, sən donursan, zəhmət olmasa internetini biraz güclü elə ginə. Bax hələ, bunlara bax, Nazilə, sən mütləq gəlməlisən, oğul evləndirirsən, sən mütləq gəlməlisən bura. Buna bax, hələ. Buna bax. Qız, bu gözəlliklərə bax. Hə, bu, deyəm, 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 getmə. Düz, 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 biraz da qabağa. Biraz da qabağa, biraz da qabağa, amma sağdakı. Bu mu? Sağdakı. Hansı? Hə, bu deyib, çox getdin. Biraz qabağa, biraz... Bu mu? Yox, yox, bax, bu deyib bu. Bu nədir? Qara çaşqadı. Hə, bu qara çaşqadı. Yox, qara istəmirəm, uzaqdan gümüşü. İndi sənə mən başqa bir qaranı göstərəcəm, bozlu qaralı. Mən seçmişəm onu. Baba, baba, Nazı, buna bax. Nazı, buna bax. Hə, nə gözəldir bu. Baba, bundan mən də seçmişəm. Nə gözəldir. Bunu bir dənə yandırın da, baxsın, zəhmət olmasa. Bax, bax, bax. Gör nə gözəldir, buna bax. Bir evin yaraşıqdır. Bir dənə 128-i yandırın da. Balələr var, lampiçkalarına bax, nə gözəldir. Hə, buna bax, buna bax. Çox gözəldirlər, Nazı. Mən beləsini də seçmişəm bir dənəsin mətbəxə, bax, beləsin. İb beləsini də seçmişəm, buna bax.
gelene demişim kara kura şey getirme buralara. Kara kura şey. Buna bak. Geçenekte seçersen özün için inşallah. Bak o güzeldi. Bak o meslekti. Hala buna bak. Ha, şimdi sualınızı verin oynayayım. Ha? Sualınızı verin oynayayım. Yok. Şimdi sen canlıya bakarsan sualı vereceğim. Yaxşı. Öpürüm seni. Olustur istesen gelersen deyerim. Senin için geçen gendirimden verirler. Yaxşı. Neçesi lazımdı sen? İkisi. Neçeden nesi lazımdı? İkisi. Bir zalda okay. İki lüstra. Bir zalda iki çılçıraq. Əla. Mən danışacağım, sənə xüsusi indirim verəcəklər. Necə lazımdır? Farfordan eləyərik inşallah. Yaxşı, əzizim. Aynen. Oğlumun toyunu keçir. Yaxşı, sən sön. Sən söndür. Mən basa bilmirəm. Mən söndürüm. Mən basa bilmirəm. Sən söndür. Gözlə görmətə basıram. Heç mən də basa bilmirəm. Annətər basılırım. Kömək edin. Sən bax belə. Mənim zövqümlə olan çıraqları gəlib alırlar, hə? Babdi bunu. Hə? Bunu lap çox alırlar məncə. Orda. Cuna görsən onu lap çox alırlar gəlib. Onu daha çox deyir gəlirlər, tələb eləyirlər. Hə, mən də gələcəm. Tort da qoyublar. Pozolsa. Tart. Hə, bax belə. İndi mən sizə bir sual verəcəm. Bayaqlarım Nazilə ilə danışanda gəlmiş deyə beynimə. Hə, mənim seçdiyim çılçırağın nömrəsi neçə idi? Yoxsa sən onu deyimsən? Hə, bax mən dedim ki, biz dedi ya ki, onu yandır. İndi canlı yayımı qapadacaq birazdan. Amma indi verməyin, o cavabı yaxşı. O cavabı hələ verməyin, o cavabı vermək lazımdır. Gedirəm bura, farfırın. Hələ qazan dəstlərinə bax, Nazilə, əminəm ki, indi baxırsan. Bax, bunlar hamısı əsl misdəndir. Buna bax, ağır, qalın. Gör, burada nə var hələ, bax, par vannası var. Nazı. Bax, bütün tamaşaçılarımıza da söyləmək istəyirəm. Baba, bu par vannasıdır, bax. Bax, qazandı, bu da belədir. Ağır deyib, sən neçə kilodur? Elə, bax, bu özü təxminən bir 5 kilo və yaxın var. Nə bir yaraşır? Allah, gözəlliyidir. Otur özünə bax. Baba, buna bax. Burada cavab verməyin. Buradakı cavablar qəbul olunmayacaq. Səhifəmizdə yerləşdirəcəyik. Aa, biz axı dedik ki, şey eləyək, canlıya qoşacaq. Onu canlıya qoşacaq. Cavab verirlər də. Ha. Yəni versinlər də. Onda müəyyənləşdir. Onda dəyiş sualı. Dəyiş sualı, çünki düzgün olmayacaq. Ha. Sualı dəyiş. İndi sualı dəyişəcəm. Bax, belə qəşəng qazan dəstəri. Buna baxın, ey. Bu gözəllikdir. Əgər istəyirsənsə bu hal-hazırda indi qalib olsunlar, o zaman elə burada deyək. Bax, hələ. Misdən qəşəng. Mən xəstəyəm də. Mən ümumiyyətlə qab-qacağın, özümüzlə evdə mən bişirməyi çox istəyirəm deyə, qab-qacağın dəlisiyəm. Mən bunu sizdən aparacam. Hansı bu? Bunu indirimdən verin də mənə, nə olar, mənə o qədər pulum yoxdur, xahiş edirəm. Gördün? Belə xanımlardan danışır. Bu sulan nasıl eləməkdən ötürdü, gör nə gecək, buna bax, günah. Bu çox gözəl bir şeydir. Bunu istəyirəm. Məsələn, sonra bunu ayrıca qastrolukta istifadə eləmək olar da, bunu belə ayrıca. Binə Ticarət Mərkəzində yerləşir, Tunar. Binə Ticarət Mərkəzində böyük bir məkandı, Farforda adı. İnstagram səhifəsini göstərə bilərik isə, istəyirsən bir dən göstərək zəhmət olmasa. Zaur getdi qazanlarına. Götürdü, getdi. Mən belə qeyradi, maraqlı şeyləri... Ha, yazır. Aytəkin Kərimova yazır. Aytən, mən də qab-qacaq dəlisiyəm. Nə var, gönlə geçin. Bir ev bin yaraşır, bir məhbət. Farfor Bakunu soruşanlar, baxın, ünvan Binə Ticarət Mərkəzi, əlaqə nömrələri də burada var. Baxın, nə geçin deyəm, qalaca. Davutçun deyəm, yumurta qaynatmağa falan. Farfor Baku, bax, səhifə budur, İnstagram səhifəsi və burada bütün çılçıraqların, xalçaların, qabların, hamısının şəkilləri də var. Girib baxa bilərsiniz. Matta. Düz mart girəndən, qurtarana qədər, mart axı bayramlar aydı da, 8 mart, sonra Noruz bayramı, çərşənbələrimiz. Bütün bunların hamısına görə böyük indirimlər, maraqlı kampaniyalar olacaqdır. Və baxın, Farfor Bakur, bax budur səhifə. İndi sualı səsləndirəcəyik. Sualı səsləndirəcəyik, diqqətli olun. Hamısı çox gözəldir. Diqqətli olun, növbəti sualı da səsləndirəcəyik və hədiyəmiz olacaq.
yarım alışveriş edersin de bugün ben hediyen de bu koltuğuma çık gelir. Bugün hansı hediyeni verir? Gelirler Bina Ticaret Merkezi'ne. Düz girişdədir. Baba maşınlar giren yer var. Maşınlar giren yer var. Baba maşınlar giren yerdir. Lap girişdə. Kuruqdan gəlirsiniz, oradan gəldiniz. Baba belə bir şişədir başdan ayaq. Belə oradan içəri girən kimi görürsün ki, bu farklı. İçeri girirsiniz ve ucu bucağı görünmür. Bakın. Çıkanda bir tane koltuğunuza vurup çıkıp gelirsiniz. Parkur. Bunu soruşmak lazım diyorum. Şimdi sualımız gelecek size. Parkurun... Her cibe uygun giymezler var. Nasıl sonraki parkurda Çekya'nın, İtalya'nın, İspanya'nın, Almanya'nın, Avrupa ülkelerinin her cil çılçıraklarını, kabdacaklarını, tek çılçırak yok ya kabdacaklarını. Nazire demek lazım ki gelme desin gelsin oradan kavgacak alsın. Kavgacak bak bu deste. Bu soy getirmese kapıdan içeri bırakma. Hele bak böyle bir güşeler var. Hansı ki bu güşeleri de evinizin içinde yarada bilersiniz. Bakın. Zarbiden gelmem burada çek zahmet olmasın. Çok beğenirim. Ha blik verir eş olmaz. Yok böyle çok. Işık olmur. Yok yok olur olur. Yok olur da böyle araldan olur ama böyle yapma zahmet olmaz. Araldan da olur. Baxın, evinizə belə bir güşə yarada bilərsiniz. Hər hansı bir fincan. Bax, görə nə qəşəng meyvələr var. Bəziyə bilərsiniz. Burada hər nə varsa. Bunlar götür zəhmət olmasa. Hamısı farfura aiddir. Necə? Sualımız yaxınlaşır. Diqqətli olun. Sualımız yaxınlaşır. Daha diqqətli olun və ötən dəfə bir gözəl xanım qazandı hədiyəni. Deməli, görə... sualımız nədir? Bəy qazanacaq, yoxsa xanım? Hal-hazırda, tez cavab verənə verəcək də. Hal-hazırda mən üzümləri günaya verəndən sonra sinidə neçə dənə meyvə qalmışdım? İlk düzgün cavab yazana hədiyəmiz olacaq. Baxın, mən baxdım. Bay Nərgiz, 6 meyvə düzdü, diqqətli. İlk cavab verdi, ilk cavab verdi. Bay Nərgiz. Qoy, sizə göndərirəm, qəbul edin. Bunu necə eləyəm, tirk-ripit edirəm komentarını. Siz bizə göndərin, canlı yayıma qoşaq sizi. Bu isəfri, ay o, Leyladır, ay sağ ol. O kim idi, Leylaya göndərin? Orada. Bay Nərgizdə nəsə alınmır. Bay Nərgiz, bir dənə göndərin bizə. Zəhmət olmasa. Yox, Bay Nərgiz idi. Leyla deyil idi. Bay Nərgiz idi. İndi Bay Nərgizə bas. Bir dənə oradan. Basıram, hani? At klipi yox. Onda Bay Nərgiz. Bay Nərgiz, bir dənə canlıya gelin bizdən. Bizə göndərin zəhmət olmasa. O zaman hədiyə sizin olacaq. Nazilə deyir ki, kızın atası pulludur. Gedib farfordan yaxşı şeylər alar. Doğrudan. Allah xoşbəxt edəsin. Əsas xoşbəxtlikdir. Bəs nə əsas xoşbəxtlikdir? Əsas xoşbəxtlikdir. İlk olaraq Bay Nərgiz yazdı. Nərgiz xanım, qoşulun. Çünki sizi görmək istəyirik. Qoşulsa, hədiyə sizindir. Olmasa, biz ucu bir keçək başqa suala. Yox, niyə ki? Qoşulmasa da olar da. Qoşulsun da. Niyə qoşulmuş ki? Qoşulsun. Nə olacaq? Burada nə var ki? Əsas oldu. Bir kəlmə salamlaşacaq və hədiyəsini təqdim edəcək. Orada görüm qablara yaxın gedəndə hara kimi göstərir. Dən gedim. Bay Nərgiz. Bay Nərgiz. Canlıya keçmək lazımdır bizlə, zəhmət olmasa. Haradasınız? Bir dənə zapros göndərin. İndi buradakı qabqacağa baxın hələ siz. Görün, burada internet zəif tutur da, mən gərək ona görə üzrlüsəsiz, çox o tərəfə gedə bilməyəcəm. Bir dənə qab var burada mənim xoşuma gələn. Bunlara baxın. Buna bax. Bu Yaponiyanındır. Yaponiyanın Shibaka. Shibaka firmasıdır baba bu. Bu Yaponiyanındır. Görürsünüz. Sonra o tərəfdə çox o tərəfdə tutmur. Mənim burada ən xoşum gələn mamamın belə deyək də cehizliyinə oxşayan bir dənə belə bir şey var. Baba buna bak, gör nə gözəldir. Buna baxın. Bu da Yaponiyanındır. Sonra bu haranındır. Hala buna bak. Japan. El olsun ki tutsun ha. Orada internet yaxşı tutmur. Hansıdır? Bu yeni kolleksiyadır. Bye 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 bye. Bye bye. Bu haranındır. For porcelain.
Almanya'nın. Buna bakın. Ay bay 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 bay. Buna bak. Bəh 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 bəh. Gözəlliyə bak. Sen. Adam bunda yemək yeməz ki. Adam buna heyfi gələr. İçində yemək yeməz. Gör nə gözəldir. Bəh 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 bəh. Çox süper bir şey deyə bu. Buradan içində neçə dəst var bunun? Burada internet zəifdir, hə? Çoxdur məncə, çoxdur. Bax, balaca kofe üçün var. Çay, çay dəstidir, kofe dəstidir, yemək dəstidir. Supnikdir. Və belə. Buna bax, bu gözəldir bu. Bu elə bir evin yaraşığıdır da. Buna bax, 3, 4 bulut var içində, hə? 5 bulut var daha. 1, 2, 3, 4. 2 dənə böyük, 2 balaca bulutu var. 1, 2, 3 dənə belə boş qabı və 1 dənə belə kasası var. Və belə bax balaca qabları da var. Bax. Super deyə. Çox gözəldir. Bunu çox bəyəndim. Həqiqətən. Buradakı çılçıraqlarınız da əvəzsizdir. Bax. Bəh, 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 bəh. Yaraşıq, gözəllik, aksesuarlar. Nazlı buna bax. Bundan bir dənəsini alıb bağına qoyarsan. Qəşəngdir. Mənim burada ən sevdiyim bir şey var. Ən sevdiyim ha, ən sevdiyim. Baxın. Ba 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 ba. Əsl taxtadan keyfiyyətlə hazırlanmış. Çox maraqlı belə bir qabdır, şkafdır. Ba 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 bu da gözəldir. Buna baxın. Buna bax. Gözəlliyə bax. Bu həyatdır da, bu yaraşığa bax sən. Buna bax. Kristolar zadlar. Bax burada nə görürsünüzsə hamısı satır. Hələ buna bax, qaçdı. Bu haranındır. Bu Almaniyandır. Made in Germany. Aha. Almaniyandır, farfırıdır. Bu da Swarovski qaşlarındandır. Baxın, bunlar hamısı Swarovski qaşlarındandır. Supniki çox qəşəngdir, maraqlıdır. Çox fərqli, maraqlı bir dənə su qabısı var. Çaynikinə baxın hələ, ələdinin seyirli çılağına oxşuyur. Buna baxın. Qaşdı, maşdı. Buna gərək elə adama yemək verəsən ki, ona layiq olsun da içində. So, layiq olmayan adam, onda adam heyif, onda yemək verərlər. Hələ bir gəlsin, evi baxasın, üstə gəldi hələ samını götürüb, Germaniyanın qablarında yemək verəsən. Bax! Buna bax hələ. Bunu gəlin alın aparında, bu qəşəkdir, buna bax, buna bax. Bu əl işləməlidir, bu rəsimdir, bunun üstünə çəkilibdir bunun hamısı. Bu elə yapışdırma deyilir. Bu gözəl bir şeydir, baxın. Gözəllik. Bunlar hamısı, bax, siyirmələrinə zadına baxın. O vaxtın dədə-baba şqafları necə olurdu? Taxta, mexanizm yoxdur, bax, belə. Əsil belə o qaydada olan şeylərdir. Ondan sonra gəlib keçirik belə. Sağ olsunlar. Bax belə, bizim qalibimizi Bay Nargesi təbrik edirik. Necə qoşum onu mən? İstəyirsən qoşulanını eləyək. Qoşulan deyəndə məncə videomu yerləşdirək, sual əlavə eləyək, elə qalib gəlsinlər. Məncə yox. Məncə elə belə yaxşıdır. Sizi öpürük, bağrımıza basırıq. Gəl. Və əminəm ki, Farfara tez-tez gələcəksiniz. Buradan qəşək çılçıraqlar seçəcəksiniz özünüzə. Buradan özünüzə qəşəng qabqacaqlar seçəcəksiniz. Xalçalar seçəcəksiniz. Yorğan döşək dəstləri seçəcəksiniz. Çünki onlar da çox gözəldir. Öpürük sizi, bağrımıza basırıq. Özünüzdən müğayət olun.